İşğaldan azad edilən ərazilərdə icra olunan mina təmizləmə əməliyyatları zamanı ötən həftədə 172 mina aşkarlanıb. Mina təmizləmə agentliyinin məlumatına görə aprelin 18-dən 23-ünədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngiləndə aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 46, tank əleyhinə 126 mina və 170 partlamamış hərbi sursat aşkar olunaraq xərəsizləşdirilib. Nəticədə 476 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib.